Hər vaxtınız xeyir, hörmətli Cavan TV izləyiciləri. Yenə də Qaldır Vurağın növbəti buraxılışında hər birinizi xoş gördük. Belə eləyəndə maraqlı. Belə olur. Belə deyəmək. Salamlaş Fuad, sən də salamlaş. Salamlayıram bütün tamaşaçıları və Tural demiş Qaldır Vurağın növbəti buraxılışına baxırsınız. Bugün möhtəşəm qonaqlarımız var. Əlbəttə ki, əla qonaqlarımız var. Bizim milli komandamızın keçmiş üzvləri. Onlar Qarabağda da bir yerdə oynayıblar. Əslində üzlərini görən kimi tanıdınız, ehtiyac yoxdur. İlqar Qurbanov və Vüqar Nadirov, xoş gəlmisiniz. Sağ olun. Çox sevinirik ki, bizim layihədə iştirak edirsiniz. Buyurun, yəni sizin də əvvəlcə fikirlərinizi öyrənək, nətər olacaq. Yəni rəqibsiz buyurun. Rəqib güclüdür, sözün düzü. Vüqar deyirəm, mənim. Başlayan başımıza nə gəlib baxarım. Doğrudan da çox sağ olun, minnətdaram çağırdığınıza görə. Baxırdım, mən də sizə baxırdım. Fuadın biraz zərbələri zəifdir, amma düzəldəcəm mən onu. Burada. Amma yaxşı, sizin para yaxşıdır. Bu gündə inşallah Vüqar təşdi, yəni mən də öyləm. Vüqar təşdi. Yox, İlqar deyir ki, mən nə vaxtdan da futbol oynayam, bayaq udarana baxam, set tanzırılmışdı. Maşallah, hə. Amma bugün yaxşı olar. Maşallah, görək də inşallah. Uğurlar. Sizə olacaq zərbələri gözləyin, maraqlı challenge-lar. Tirə zərbə. Baxarıq bugün, tirə zərbə başlayaq. Tirə zərbədən. Gözləyin. Yo, dizimə bırak qəbə. Davay, davay tura. Elxan. Elli. Oxşar. Bu biri. Yo, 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 rəqiblərə qorxuzursan. İkincini bu. Bizdə bu var. Mikrofon daşıdı. Nə vuran kimi? Barıtın çox elədin. Görək də, mən sənə ümid deyəm. Sən ancaq tortsa da apara bilərsən. Bir dənə. Yenə zəif həmişək kimi. Yox. Bir şey qalmamışdı. Yox. Yox, yox. Tələs Milqar, tələsmə. Çək öz sözünü deyirik. Milqar, yaman ilişirlər. Mənki qovurmaq idi, ştanga deyirik. Yaman ilişirlər. Bismillah. İlqar. Yox. Birinlə bura çalmasa. Fuad səndən yaxşı vurur. İlqar ki, qol vurmaqdı heç də. Emosiyalar çəkib, İlqar qurban ol, bu belə qaldıq. Çək öz sözünü deyir də, sırazı görsənir. Çək öz sözünü deyir. Heç də. Dan qovurma mənim deyil. Keçək də bu söhbətə, keçək də dan qovurma. Tutduq gemisən, masallı. Qəşşay Fuad. Qəşşay. Yəni, sənə deyim, dəyirdi ya. Pultdur əlində. Aşağı desə salsın da. Pultdur əlində. Bir dənəsi var, bir dənəsi var. Mənim ümidim gedir. Olacaq bir dənəsi. Aha. Sən də İlqar kimi qol vuransan maşallah. Qaxmadı. Heç deyib yox. Ola bilər Milanın nakolkası şey mani tatlısı olan, da ola mani. Bilər. Başlayayım. Başla Vüqa. Davay. Sözə yaxşıdır da məncə. Nə çıxaq gedək də evimizə. Üçə bax. Ay. Ay. Yo, 4 dənə var. Heç buna ehtiyac yoxdur. Vüqar, elə nə oldu ki, ilə udursunuz? Bəsdir də. Yəni, o sübut elədi ki, qardaşım, sübut elədi ki, yəni iki dənə vurdum, bəsdir də. Bu nə başlığı qızım? Heç olmasa birini axırda vursa, deyərəm ki, bir həyəcan zad qaldı. 1-0! Heç nə uduzduq biz. 1-0! 1-0, davam edirik. Necə danışdılarsa, bizim zəifdir, nəm cütdüyümüz, nə deyə, bu nəticə qabaq. Yox, qardaş, nə var? Ömür boyu əvvəldən ağla. Sən gördün, mən udarım gücündən çatdı. Həmişə əvvəldən ağla, sonra da gəlsin. Haqqına danışa, mən udarım oraya gücündən çatdı. 1-0, 100% 1-0 qələbə davam edirik. İkinci iştiraf. Hazırsan? Davay. Bu bir. Qapçı tərpəm, tərpəmdir. Ümidlərimi kör deyirsən, ha. Bu iki. Üçə bax, üçə bax, üçə bax. Qaşşay qapçı. Oy, oy, oy. Bu Levi Aşin də tutanməz. Yenə bax, həmən yerə. Oy, oy, oy! Ştanga yarışması deyir, keçdi. Top vaçatın kuruğuna girdi, bir şey qalmamışdı da. Bunu çəkməsəz də olar, onsuz da mən vuramıram.
Neçə oldu? Mən sənə dedim 2 dənə vurdum, 82 dənə. 3 dənə qoğunu, 3 dənə. 3 dənə, 3 dənə. 3 dənə vurdum. 3 dənə, 3 dənə. Sizin şikilisən ha falan. Şey, İlqar. O görə hələ çatır ora. Çatsa böyük şey. Vururam dəli olursan da. Fuad penal vurardın da. İndi Fuadın zərbəsi yoxdur. Hələ, udarım yoxdur da. Penal vurardın da. Həmsəcə mən texiyəm ortada işte. Texiyəm. Nəm ya Allah, görək də nə olur. Yaxşı Fuad, qəşəng. Ağlaya-ağlaya vurmağına bax bunu. Gələk ştangaya bayaq vurardın. Qırağa bir dənə. Qardaş, məni evdə bilirlər. Yay, yay. Bir dənə qırağa vur. Özün nə, nə tər deymişsən? Qol. Mənə deyim, bir şey qalmamışdı. Ha, İlqa, hələ nə deymişsən odur. Qırağ. Qol. Çox girmə, çox girmə al. Səmmi deyirəm. Ora boş saxlamsan ki, ora vurum, hə? Səmmi deyirəm. Sən Tural vurandı. Qapçı, buraxma. Qol. Qəşək. Allah haqqı bildi mi? Nəsə hiss elədim? Bura arxaya gələsən, bura gəl. Sən orada nə işin var ki? Topları qoyaq da. Topları verir, yəsə, problem nədir? Necə anlatdım? Ala. Ay, sağ ol. İlqar, bütün ümidim səndə var. İnanam, ha sənə. Dördünü sən vur, bir dənə mən vuraram. Bir dənə? Bəlkə mən üç dənə vururum. Ya dörd elə də. Bunlar elə danışırlar, prosto. Ancaq, boş ver. Vay vay vay. Bu çəkisi qoymur ya vurmağa. Çəkisi qoymur. Yox. İlqar tələsmə, xahiş edirəm. Üçünü vurursan. Elxan. Oy qaşa. Oy ay, yox, et çıxardı onu. Yox. Oxuma. Qaşaysa. Qaşay. Axırıncıdır. Hə. Axırıncı hə. Elxan. Qaşaysa. Ümid Turaladı. Tural hissəsini vurmalıdır. Gör, indi nə komandayaq ki, ümid turaladır da. Görməsin, tamam. İkisini tural vurmalıdır. Top partladı bax. Elxan. Qəşəng! Yo, yo, qapçı bizi... Davay, bunu çıxartın, aparırsan. Qapçın bizdən şəxsi qərəzliyi var, Allahım. Bunu çıxartsın, bəs eləyir bizə. Bir dənə bunu çıxart, şu. Hə, tural. Elxan. Ciddidir, bizə. Solu gözlə, solu gözlə! Qəşəng! Yaxşı, yaxşı. Nə udarıydı, hə? Əfsə bəsdir. Tural top partlamışdı ya Tural. Bir dənə bunu çıxarsan udmuşum. Nə tutmaq olur? Nə şey? Bir dənə bunu çıxarsan udmuşum. Plan qoymurdu vurmağa. MFL-də sənə komanda verəcəm sən. Təşrifə bax, təşrifə bunu çıxartmalsan. Davay. Yenə solvu gözdə. Elxan. Qəşəngsən. Bəs elədi. Üçüncüsünü də oynasaq da olar, oynamasaq da. O da olar. Hə də, hə. Axırıncı oyundur. Oy. Oy qəşə. Tural top hara uçdu la. Oy qaşı, pişiyə döndü, pişi verdi, İlqar. Başda, başda. Dilxor eləmsən mənə bugün. Qaşın, Fuad. Deyirsən, Fuad vuramı? Vallahi sen deymişsən başlayanda biz deyəm. Səndən başqa deyən olmayıb. Ola. Ya bunlar danışıblar. Yəni mən nəsə hiss eləyirəm bu endirim zat söhbətinə görə. Vallahi. Əfranın penalını çıxardan adam indi deyən pırda fırlanırsan özün üçün. Nə əcəb ay Allah, nə əcəb. Biraz tepki göstərdin, hoppanır. Hə. Ya tepki, neynəsin, onu nəsə çıxarsın, deyəm. Allahdır. Yəni mən sənə deyirəm. Reaksiya verir. 2 dənə var. Baxdın reaksiya verim. Bir də danışdınız ki, davranmır. Biri qal. Mən istəyirəm ki, burası. Ha, bilə-bilə buraxır ikisini elə deyirsən nə olub? Ayıb cavab bilə-bilə buraxır. Bilə-bilə buraxır. Görmürük də biz. Vur, vur. Ala 3. 2 dənə. Eyb yox, eyb yox, Fad, eyb yox. Davay, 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 davay. Bu bir. Qəşəng. Bax nə vaxt bax Vüqarın penalını çıxartmaq sən nə deməkdir? Bir dənə bax motivasiya bax. Davay, davay, davay. Qəşəng. Yerimdə qaldım. Bir dənə ofis oldu. Davay, davay. Birində. Görürsən reaksiya verəndə nə tər olur? Ha bunu buraxır amma bax. Ay ay ay. Ya qəşən. Bu halalındır. Yəni bacardığını elədin. Qəşəng, qəşəng. Bunu vur. Ay, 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 ay. O film üzür deyiləm. Getdi, getdi. Davay İlqa. Yox. Bu biri qaşa. Tez yıxılmada gözlü axıra kimi. Niyə gedirsən gözlü axıra kimi? Qabağa davay, qapçı, davay, İlqa. Davay qapçı. Ay, ay, ay. Qapçı, davay qapçı. Yox.
3 3 İlgar 2 gol vurmaqdı da, Allah hamd olsun. Bir dənə sən nastroy versən. Ya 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 vur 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 vur. Mənə saxla, ümid olma mənə. 4 2-1 olur da Fatih. Niyə bir olub ki hələ? 10 da bırak. Sən oynamaq istəmirsən dəsən. Sənə saxla. Zəhmət olmasın. Tamam, Tural heç birini vuramayacaq. Ha Diyan deyir Tural. Ya Diyan deyir Tural. Dedi Diyan, dedi aparatı dedi Diyan. Dedi Diyan, zarafatsız. Dedi Diyan dedin qardaş. Vur. El, el. Top istidi desən. Top istidi. Padaqrafı var ya topun. Özün mikrofonu niye çıxardırsan isən? Tural. Hamımız mikrofonduyuq. Ay olma, onu salmır o. Qoldur. Yoxdur, olur şu. Yəni mən bu qoldan sonra görürəm Atıram. TikTokda paylaşan yerdə görürəm. Qəşəng Beckham'ın qardaşı. Oğlum, o Hüsnündən vurdu onu. Niyə əsəbisən ki, Atıram? Yox, nə əsəbdir ki bu? Çox olarsan, bəs də 6 olacaq ki. Şərh deyirəm buradan, komentir bu deyirəm. Mən qaldırım, sən də vurdu onu da. Yox, elə promo yazır. Ha, gedə evə. Yox. Oh, ayda. Yoxdur, yoxdur. Yoxdur, yox. İki sayılaram. Neçə vurdu ki? Üç, bu üçdə. Bu üçdə. Bələs Milqa. Yaşa sözün deyiri. Bu neçə oldu? Bu girdi. Həba yadı. Qaşar! Bir dənə vurdu. Bir dənə vurub, biri qalıb. Sayılır. Ya, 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 sayılmır. Sən vur, mən sayacağım, sən vur. Yo, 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 yo. Aa, belə şey yoxdur, Allah'ım olsun. Gəl, Tural, gəl. Bir dənə. Hə? Dibindən vurum, hə? Vurra, hə, böyle, göstərəcəm onu. Oy, qaşar! Qaşar, Tural! Qaşarsan, Tural! Ama sadəlev deyə ona bax sifətə. Özün də özündür qonaqlıq ver özünə. Ya ya ya. Arxeynləşdin e? Hə, şey bəs razı. Hə. İnanırız. Ay tura. Ha. Oy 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 qaşa. Ebio ebio. Yaxşı idi, pis də öldü. Bunu vur Tural, udmuş o. Boğazında qalar, yavaş. Hə Tural, qırağa. İnşallah qırağa. Oy, oy, oy. Gəşə. Yaxşı Tural. Şey. Gəşə, gəzməyinə bax. Yaxşı Tural. O, biz sənə tə vurdun. Vaqif Almaniya vurmuşdu bizdə. Cavadov, Almaniya vurmuşdu. Bu su uzaqdan bir ayağı yalandır. Hə, mən də bayaq gördüm. Belə fırra geçsin rahat. Vurursan. Biraz belə götür. Çox sən elə bir ki, buradan götürsən, buradan götürsən. Bu sürdüm. Buradan belə götürsən, gəlib çıxacaq deyə. Uzağa vura bilmirəm. Əyri gedir. Hə, baba baba. Bulqar necə rəftəyə fırlanacaq? Bulqar yox, bulqar sonra vuracaq. Yaxşı. Fuad, mən sənə daha çox inanıram. Var, var, vur. Sən özünə güvən, rahat. Ala, əla. Bir dənəsi var, əla. Ay, biraz da fırlat. Ay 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 ay. Biraz da fırlatsan. Qəşəng Fuad. Belə də belə də bir damcı fırlat. Fuad küləyi gözləyir, küləyi. Yo, da yo, dedim axı yox o elə. 2 dənə 2 dənə vura bilsən əl olar. 3 dənə vurub. Olar 3 dənə vurub ha. 2 dənə vursan. Nəzə bu goldur. Qəşəng girdi. Gol. Girir, girir, girir. Goldu, goldu, goldu. Ba belə ayısın. Qəşəng. Qəşəng. Bayaqdan belə vur da. Dünya dağılacaq. Axşama turşular açılır. Oy, gol. Goldu, goldu. Bravo Fuad. Qəşəng. Gördün? Qəşəng, qəşəng. So. Mən sənin dilimdə ikisini vurasan. Ya bugün bizim günümüz deyil, Tural. Bu yine işte. Davay bu iki. Ba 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 ba. Ay çok çok elədim. Bu ama. İki. Geçen. Gözüm 5'te 5'ti ya. Söyde o duzluk da. Bu saat için 3.
Tural qonaqlığı görürəm ha Bakıdan qalıb. Mən İlqara demişdim. Yox yox yox. Mən Vüqara verirəm. Problem deyil qonaqlığı verəcəm. Bu ay ay ay. Zor qonaqlıqdır. Onda bu da 4 sənin üçün Tural. Bilirəm. Hava aldı Vüqara. Ya qalib komanda alqışlamır sizə Tural. Əziyyət çəkirəm biraz alqışla bizi. Qalib mən topla alqışlayıram sizi. Bravo, fa. Təbrişlər. Qalib komanda. Valla. 3-1 oldu məncə. Elə deyim. Qalib komanda. Qalib komanda. Bu gün bizim günümüz deyildi. Amma bizim günümüz idi. Mən istəyirəm İlqar danışdım. Mənim biraz zədəm var idi ona görə. İlqarın beli tutmuşdu. Əvvəldən demədi özümüz, sürpriz olsun. Çoxdan da məşq eləmirdiniz, onda nəzərə aldıq sizi. Yox, mən təbrik edirəm, Allahın da olsun, yəni ki, yenə nə qədər güclü olduqlarını göstərirlər. Mən Fuatdan gözləmirdim, Vüqarla İlqar onsuz da yəni ki... Yəni də, hə, məndən niyə gözləyəsən ki, Fuatdan gözləmirdim, yəni mən... Amma iki dənə... Çox güclü. İki dənə. Fuada prosto nastroy vermək lazımdır. Baxırdım, nastroy verən yox idi. Yəni öyrətdim, necə lazım şeylər bəlli elədi. Fuadın o çəki salmağı da sözün deyir, görürsən ya. Sağ ol, çox. Təşəkkür. 100-üstdən 91-ə çıxıb komanda deyim bir. Ortada saxlayaq. Heç də bu gün bu günkü verişimiz də sona çatdı. Uduzduq da 1-3 biz. Uduzduq deyəndə Tural sən həmişə uduzan komanda olmusan da burada. Nə vaxt udmusan? Yox, deyən say görüm. Nə vaxt? Yox, say görüm. Keçən hökm utdu komandanla. Sən. Ondan əvvəlçilər kim udu? Of shotu deyin də siz niyə tək deyirsiniz? Yadımdadır. Ha, görürsən yadımdadır. Yadımdadır. Of şey hesabda mən bu dəqiqə qabağam səndən. Ola bilər, ola bilər. Mən İlqar Qurbanov və Vüqar Nadirova təşəkkür edirəm. Çox təşəkkürümüz olsun. Sağ olun, çox sağ olun. Necə idi? Dəvətimizi qəbul etdiniz. Çox verilmiş, biz də izləyirdik. Yəni inşallah belə verilişlər daim olmalıdır, daha çox olmalıdır. Ona görə sizi təbrik edirəm. İnşallah bundan sonraki verilişlər də uğurlu olar. Təşəkkür edirik. Vüqar da işdə zəhmət olmasa. Doğrudan da maraqlı idi İlqar demişəm. Bütün, yəni mən doğrudan YouTube-da da özümü izləyirdim. Maraqlı idi. Sizin də yəni uğurlar arzu edirik. Bundan sonra da daimi yeni layihələr. İnşallah. İnşallah. Biz doğrudan da izləmədə qalın. Biz fəxr edirik ki, yəni bizim milli komandamızın keçmiş üzvləri, bizim dostlarımız, yəni ki, bizim təklifimizi qəbul etdilər, gəldilər. Yəni başqa layihələrdə də görüşəcəyik. Bunu da özünüz görəcəksiniz. Biz yəni futbolçularımızı diqqətdən kənarda qala bilmərik, çünkü futbol hayatımızda bizimlə nə yalan deyə. Heç Fuad, sağ olaşsan sözün var. İzləyin bizi, kanala abunə olun, like eləməyi unutmayın, növbəti videolarımızı qaçırtmayın. Sağ olun, salamat qalın. Əzizə yaxşı baxın, sağ olun, çox sağ olun. Sağ ol. Tural, zəifsən də Tural.